Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi şəhid ailələri, o cümlədən də müharibə veteranları üçün özünə məşğulluq proqramı çərçivəsində yaradılan kiçik təsərrüfatlara növbəti mediatur təşkil edib. Jurnalistlərlə bu dəfə Quba və Qusar rayonlarında şəhid ailələri və müharibə veteranları üçün qurulan kiçik təsərrüfatlarla tanış olublar. Sosial dəstək tədbirləri çərçivəsində Vətən müharibəsi veteranı Mirsəlim Məmmədov Qubada özünə məşğulluq proqramı çərçivəsində avadanlıqlarla təmin olunaraq kiçik dərzi sexi yaradıb. Öz kiçik biznesimi qurmuşam, kiçik müəssisəmi qurmuşam. Hal-hazırda gördüyünüz kimi iş yerim bəllidir, burada işləyirik. Təmin işləri aparılırıq, kiçik dərzi müəssisəsidir. Cəmaat üçün təmin işləri aparırıq, xidmət sektoru göstəririk. Özünə məşğulluq proqramı üzrə aktivlərlə təmin edilən Vətən müharibəsi veteranı Rəcbər İsrafilov Dönərxana, şəhid atası Əli Ağa İskəndarov isə agroturizm istiqaməti üzrə öz kiçik biznes sahələrini qurublar. Müraciət edeyim 6 ay qabaq. Bir aya mən şey keçdilər, dərs, təlim keçdilər, sonra da ki, sağ olsunlar getirdilər, mümkünlər. Həyata keçirilən tədbirlər çərçivəsində post-müharibə dövründə şəhid ailələrinin üzvləri və müharibə iştirakçılarından ibarət minlərlə şəxsin məşğulluğu təmin edilib. Kiçik biznesləri yaradılıb, bu kateqoriyalara aid şəxslər müxtəlif peşə hazırlığı kurslarına cəlb olunub. Post-müharibə dövründə indiyə qədər 23.700-dən artıq vətəndaşımız, bu kateqoriyada vətəndaşımızın məşğulluğu təmin olunub. Onlardan 11.800-ü təxminən məhz özünü məşğulluq proqramına cəlb olunub və onlar müxtəlif zərflər üzrə əmlakla təmin olunub və məhz bu əmlakın sayəsində də öz kiçik ailə təsərrüfatlarını və bizneslərini qurub gəlir əldə edirlər, öz məşğulluqlarını təmin eləmiş olurlar. Emin Vaqifoğlu, Diana Cəlali, Space Xəbər, Quba.